Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri qəsəbəsində, mərkəzdə, Ağsarayın düz yanında, 5 mərtəbəli binamızın 5-ci mərtəbəsində 3 otaqlı təmirli evimiz satışa çıxarılıb. İndi sizə evlə tanış eləyəcəm. Əziz dostlar, burada solda gördüyünüz kimi şkafıdır. Yəni evdə yüngülvari proyekt dəyişikliyi olub. Bura hamam sanuzeldir. Əvvəl yataq otağını göstərim sizə. Burada belə bir yataq otağı var əziz dostlar. Otağımız genişdir. Yataq otağından balkona çıxışdır. Belə bir şkafı da var. Yəni əldə olan banka balonları yığmaq üçün də nəzərdə tutulur. Keçək. Evimizin təmirə ehtiyacı yoxdur. Yəni tam evimiz təmirlidir. Yəni köç yaşa bir evdir. Əziz dostlar, burada bir qonaq otağıdır. Əvvəl sizə içəridən növbəti bir yataq otağını göstərim. Gördüyünüz kimi. Qonaq otağıdır. Çox gözəl bir yerdə yerləşir. Binamızın qarşısından 91, 92, 137, 202 nömrəli marşrutlar keçir. Əziz dostlar, bura evin mətbəx hissəsidir. Çox gözəl və səliqəli bir evdir. Əziz dostlar, evimizin kupsası var. Bu evin start qiyməti 135 min manatdır. İnşallah real alıcıya ev sahibi tərəfindən endirim olunacaq. Kimə maraqlı olsa bizimlə əlaqə saxlayıb gəlib evə yaxından baxa bilər. Allah evi olmayanlara ev qismət eləsin. Burada da gördüyünüz kimi şkafdır. Yəni əldə olan artıq əşyaları yığmaq üçün nəzərdə tutulur. Zəhmət olmasa səhifəmizi bəyənib videolarımızda rəy yazmağı unutmayın ki, növbəti satışa çıxan evlərimizdən sizin də xəbəriniz olsun. Sizin də satış əmlakınız varsa bizimlə əlaqə saxlayın, gələk çəkək, paylaşaq və satılmasında köməklik göstərək. Allah evi olmayanlara ev qismət eləsin inşallah.